Herkese salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə Azərbaycan mətbəxinin ən sevdiyim dadı olan şəkər çörəyi resepti paylaşıram. 250 qram otaq temperaturunda yumşalmış kərə yağını mikserlə krem halına gələnə qədər çalıram. 1 stəkan yarım pudra şəkəri, 1 paçka vanil əlavə edib mikserlə ərzaqlar tam qarışana qədər çalıram. Bir ədəd yumurta ağı əlavə edirəm. Mikserlə yaxşı qarışdırıram. Unun növündən, yumurtanın ölçüsündən asılı olaraq un ölçüsü dəyişə bilər. 500 qram un əlavə edirəm. Xəmir yoğururam. Yoğurduqda ovxalanan, ələ yapışmayan, əlimizlə sıxdıqda formasını saxlaya bilən xəmir alınır. Hər biri 50 qram olmaqla kündələrə ayırıram. Kündələrin ortası hündür olmaqla əlimlə forma verirəm. Video haqqında fikirlərinizi mənimlə rəy bölməsində bölüşsəz çox sevinərəm. Barmağımın ucu ilə kündələrin ortasına oyuqlar açıram. Oyuqlara çay qaşığı ilə yumurta sarısı doldururam. Öncədən isidilmiş 150 dərəcə sobanın ən alt cərgəsində şəkər çörəklərinin alt hissəsi qızarana qədər bişirirəm. Təxmini 15-20 dəqiqə müddətində bişir. Uşaqlığımın unudulmaz dadı olan şəkər çörəkləri hazırdır. Bu reseptlə hazırlayan hər kəsə indidən nuş olsun deyirəm. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.